Deyəm ki, vaqəən insan gərək şükürguzar olsun. Nə bir xatirin ki, bir tədad ədaları istəsin, çıxasın. Şükürguzar olsun ki, öz dəruni, içi tətmin olsun. Huzurlu yaşaya bilsin. Və bu bir dənə qüdrət ilahidir ki, o ləhzə ki, insan ağzından çıxır və farkındalığına varır. Yəni, bir şeyini mütəvəccih olur. Ki, mən indi xoşbəxtəm. Özümü deyirəm, mən müqayisə eləmirəm. Bu xatirin ki, fürsəti ki vardı, Allah mənə verir və şanslarım ki vardı, onları eləyə bilirəm, axtaram, tapam, şansım nə mənədir. Mənim zindecanlıqda şansım var, bu xatirin ki, mövqiyyətləri fərahəm olur ki, özümü nişan verəm. Xoş, burada insan əgər özü vaqəən istəməsə və ya gücü az olsa və ya işi çox möhkəm tuta bilməsə də öz cibindən getməlidir. Yəni, gərək və hər hal o fürsətləri ki var istifadə edəsin. Mən o fürsətləri üçün Allaha şükür edirəm. O şansları ki verir, xanavadəmin yanında yaşaya bilməm üçün və bir dənə şayət sadə olsun. Bəli, bir dənə insan səhər tezdən yuxudan dura bilir. Qəbli günlərdə, çoxlu günlərdə, əfsürdə olduğum zamanlarda da 11-də də, 13-də də yuxudan durmuşam və bu zindecanlığın nə qədər bərbad olduğunu, heç olmasını nişan verib mənə. Bəli, səhər tez yuxudan durub, bu ayın ki, məsələn, şayət çox umidvar olmayan insan, bəli, durur bir dənə səncək, bir dənə çörək, bir dənə pənir, alır, geytərir evinə. O bir dənə insanın öz ruh rəvanında çox müfiddir və bunun üçün belə şükürguzar olması lazım ki, eləyə bilir, fürsətlərindən istifadə etsin. Mən mühümtərin sözlərim budur ki, insan hər nöqtəyə zindecanlığa yetişsə tətmin olmayacaq. Yəni, doyurmaq yoxdur insanda. Vəlhasil, insan nə cür eləyə bilər xoşbəxt yaşasın, nə cür eləyə bilər huzuru olsun və enjoy, ləzzət bəxş olsun zindecanlıq. Bu kamilən insanın öz ürəyinə və noy tərzi baxışına rəbti vardır ki, zindecanlıqdan nə mənə istir. Aya bir dənə fəqət maşın, ev və ya yaxçı mövqiyyəti şoğlu, bunlar xoşbəxt konəndədir. Xoş, mənim nəzərimə xeyr, bir xatirin ki, insan eləyəməz bütün xoşbəxtsizliyi bunlarda tapa bilsin. Çünki o zadı ki, axtarır, o deyir. Vəli insan qəbl əzin ki, zindecanlığa başlasın, bir nöqtəyə zindecanlıqda oturur, deyir ki, mən xoşbəxt olsam, bunlara xatir xoşbəxt ola bilirəm və ləzzət taparsam, bu məsələyə görə xoşbəxt ola bilirəm, ləzzət taparıram. Vəli içində yaşayanda, həyat, zindecanlıq, dünyanın içində bilir ki, bir yerdə up-to-date olması lazım, bir yerdə durması lazım və ya dərhali hərəkət də olsa, ləzzət aparmağın zindecanlığın tərifini ayrı bir tərifdə tapa bilsin. Yəni, eləyə bilsin, də eyni halı ki, işləyir, eyni halı bir yana məmləkətdə yaşır və də eyni halı ki, zindecanlığın məmurluğunu idamə verir. Ləzzət aparmaq fərqlidir. Bu xatirin ki, mən qəblənlərdə deydim ki, ləzzət fəqət insanın vücudunda şahid olmayan bir para məsail və əşyayın piramında maşın, ev, gözəl yaşamaq, yaxşı partner, mövqiyyəti şoğlu, kariyer, hər şey rəbd ola bilər. Bəli, xoş, bunlar zindecanlığın, xoşbəxtliyinin içinə daxil olsa belə %100 o deyil. Və Türkiyədə yaşadığım illərdə buna mütəvəccüh oldum ki, xoşbəxtlik fəqət bunlar deyil. Əlarəğmi bunlar insan o ləhzədə ki, yaşayır, o ləhzədə xoş ola bilsin. Nə cür xoş ola bilər? Gələcəyə tərdid o şəkki olmasın və dünyanın axışına və Allahına və sistemi ilahiyə tapşıra bilsin. O gücü ola bilsin ki, xoş desin ki, bu dünyanın necə heyvanatı, bütün canlıları bir xaliqi onu idarə edir, bəni də ənində sonunda idarə edəcək. Bəli, qəbl əzin ki, bir dənə çalıya düşməsin, öz bədbəxtsizliyinin imzasını vurmasın. Ya məsələn deyirəm, bir dənə şəraiti ki, onu sonradan pəşiman eləməsin. Ondan qabaq insan görür ki, eləyə bilər ki, bir şeyə aid olmadan, bizədə təkiyyəsi olmadan, ya
به قول deyirlər, vabestəliyi olmadan da nə cür rahat, bedun dəğdəğə, sadə zindəcanlığını eləsin və xoşbəxt də yaşaya bilsin. Bəli, mən şayad özümə bir dənə klassik söz ola bilər, vəli də eyni halı ki bir dənə bu sözlər tikrarı və ya şayad da pişba uftadadır. Mənə çox tazalığı vardı ki şükür eləyəm. Mənə çox tazalığı vardı ki bəyan eləyəm ki mən xoşbəxt bir insanam. Həm az ləhazı zahiri, həm az ləhazı dəruni. Əslən bu qüdrəti ki vardı zehnimdə, eləyə bilirəm buna fikir eləyəm ki nə cür eləyə bilirəm xoşbəxt olam və bu fikri eləyə bilirəm ki gətirəm zehnimə deyəm ki şükürguzaram və cüziyyata fikir eləyə bilirəm. Eyni halı ki yaşamımı da idamə verirəm və eləyə bilirəm bir növ insan dostana işləri zehnimə gətirə bilirəm. O bir dənə ehsası xoşbəxtli və olumlu, pozitiv, çox müsbət bir nöqtədir. Mən istəyirəm bundan sonra yaşayanda həmişə o yerlərə ki qədəm qoyuram, onlara mütəvəccüh olam, dərk eləyəm, dövrəbərimdə yaşadığım şeyləri və hər zadı ki, məsələn, keçəcəkdən gəlib indiyəcən, bunları nəinki oturam keçəcəkdə, qozaşdə fikir eləyəm. O ləhzədə ki, yaşayıram, o ləhzənin daha çox qədrini biləm. Və bir insan ki, şad və daim müsbətəndişdir və pozitiv baxır dünyaya. Mən vaxtı insanlarla yaşayıram və zindəcanlıq edirəm. Çoxlu insanlarla irtibatım olur ki, görürəm də eyni halı ki, məmuli zindəcanlıqları vardı. Bəli, çox pozitiv düşünə bilirlər, çox gülümsəyə bilirlər. Də eyni halın ki, olanın da müşkülatı var. Gülümsəmağın bir maliyyatı yoxdur. Gülümsəməmək və ciddi olmaq nişanəyi budur ki, insan zindəcanında müvəffəq olacaq. Nişanəyi budur ki, insan o ləhzəyə ki vardı, o ləhzədə səbr edir, o ləhzəylə yaşır, anda yaşır və bir növ bilincaltı, yəni naxudagah istəyir ki zindəcanlıqdan və ya bilə-bilə istəyir ki zindəcanlıqdan məni zindəcanlığı, xoşbəxtçilikdə o ləhzədə alsın. Və bu böyüklərin bir dənə niru, qüdrətdir və xoşbəxtçilik aləmində bir yaxçı, bir müsbət sözdür. Mən istəyirəm bundan sonra vaqən deyəm, nəinki gedəm kilisədə, məsciddə oturam, bir para dualar eləyəm. Bunu istəyəm vaqən bir dənə rutin olsun, zehnimdən keçirəm. Vaxtı ki eləyə bilirəm, xoşbəxt yaşayam, vaxtı ki vaqən o sözləri ki istəyirəm onlara yetişəm, o fikirləri ki eləyirəm, o şükürguzarlıqları ki eləyirəm, o yaşadıklarım ki yaşamışam, bütün bunların babətində Allaha şükür eləyəm. Və bilirəm ki bir qüdrət vardır ki mənim zoruma görə, mənim damıma görə qar yağdırır və mənim gücümə görə məndən imtahan eləyir və mənim təvanayıma görə məndən iş çəkir. Sistemi ilahi çox gözəl bir sistemdir. Şayət bəzi vaxtda insan deyər ki, mən zindəcanlıq çox münsifana deyil. Biri dünyaya gələndə kasıb yerdə dünyaya gəlir, o biri dövlətli yerlərdə. Bu insana bir dənə toğlamaq və o zehni ki vardır, çiçik zehnində insanı dəyişdirə bilir. İnsan ta o vaxtdan ki o adamın yerində qərar tapanmayıbdır, özünün yerinə qoyanmayıbdır, nə eləyə bilər tolcuq eləsin, nə eləyə bilər nəzər versin, nə eləyə bilər qəzavət eləsin. Mən